Bobek filmi xalq rəqsi Rasim Balayev sənətinin zirvəsi hesab oluna bilər. 1979-cu ildə çəkilən film bugün də yaddaşlardadır. Ekran əsərində baş rolu canlandıran Rasim Balayev də bu filmdən xatirə qalsın deyə istifadə etdiyi geyimləri saxlamaq istəyib. Ancaq buna nail olmayıb. İstədim ki, onun bir o yaxşı kostümü vardı belə, dəridən zaten. İstədim onu mən götürüb saxlayam. Düzdür, mən onu belə saxlayırdım ki, sonra da o müzeyə verəcəkdim də. Razı olmadılar. Dedilər, yox, bu nömrələnib, kostümerində olmalıdır bu. Bilsəydim ki, belə olacaq, mən ona hətta oğurlayardım. Elə şeyi oğurlamaq, oğurluq demək deyil. Çünki mən bir dəfə nəsə lazım oldu Babəkin paltarını geymək. Bizim bir tədbirimiz vardı, mən Babək kimi səhniyə çıxmalıydım və söz deməliydim. İllər keçəndən sonra o paltarını tapa bilmədik biz. Gitdi o yandan, bu yandan bir tər belə oxşamadı. Xalq rəqsi bildirib ki, kinostudiyanın geyim sexində saxlanılan bəzi geyimlər pis vəziyyətdədir. Mənim yadımdadır, ora naftalin gətirirdilər. Ora qoyurdular ki, göyə yeməsin də şey. O yun parçalar da var. Aa, sən demək göyə şey olmayıb naftalin. Girdim, gördüm, dəhşətə gəldim. Gördüm, pencə idi, kürək yox. Hamısın göyə yiyib və naftalin, kostüm, it. Orada o qədər səliqə ilə əsrin əvvəllərinin geyimi, sonra 20-ci illərin geyimi, 30-cu illərin geyimi, 40-cı, 50 axır modalar, dəblər dəyişir. Bunların hamısının şöbələri vardı. İndi o yoxdur. Dağıldı, getdi. Çox heyf, çox heyf. Orada elə əlbəsələr vardı, o bəzək şeyləri vardı. Nəsimi filmində 10 dənə Suriya xalçası alınmışdı. O xalçaların biri də qalmadı. Getdi, gördü ki, xalçanın nömrəsi məsələn 187. 7-dir da, 187. Hə? Bir dənə şəlpə gətiriblər, onu 187 yazıblar, onu götürüb aparıblar. Bax, belə bir, nə bilim, varbarlıq olub. Rasim Balayev bildirib ki, filmlərimizdə istifadə olunan geyim və rekvizitlər mütləq şəkildə qorunmalıdır. Əlinor Rüzəliyev, Samuray Əlizadə.